Hoş gördük izleyiciler. 24 dəqiqəlik proqramımızda sizindik. Bugün biraz da kövrək notlarla söhbətimizi davam etdirəcək. Əslində, ümidli və kövrək. İyun ayının əvvəllərində Azərbaycan cəmiyyəti, xüsusilə ictimai fəal insanlar üçün bir şok effekti yaradan xəbər yayıldı. Yəni, tanınmış, gənc olmasına baxmayaraq tanınmış və cəsarətli Mehman. Mehman Hüseynovun sağlıq durumu ilə bağlı cəmiyyətdə bir nigaran edici xəbər yayıldı. Yəni, əslindən Mehman özü bununla bağlı anons verdi cəmiyyətə və cəmiyyətdə bununla bağlı, yəni bu Mehmanın xəstəliyə tutulması xüsusunda bir nigarançılıq mövcuddur. Və artıq Azərbaycan olaraq, Mehmanı tanıyanlar olaraq, dünyanın müxtəlif nöqtələrində artıq Mehmanın sağalması üçün, müalicə alması üçün bir yardım kampaniyasına da başlanıb. Bir şeydə Mehmanın xəstəliyinin əsas səbəbi nədir? Onun ən yaxın dostu, bəlkə də ən yaxın dostlarından biri Nida Vətəndaş Hərəkatının idarəetinin üzvü Ülvi Həsənli bugün 24 dəqiqə bu barədə onunla bərabər söhbət edəcək. Ülvi bəy, xoş gördük. Xoş gördük, Rüfat bəy. Hər halda Mehman bəyə şəfalar diləyərək başlayırıq verilişimizi. Nə baş verdi? Mehmanın bu xəstəliyinin, belə deyərlər, tarixçəsi hara dayanır? Gerçəkdə yeni mi yarandı, əvvəlcədən var idi? Mehman zaten bir fərd olaraq bir yerdə qərar tutan birisi deyil, daim fəal olub. Kamerası ilə, həm bələdiyyə seçkilərində, həm parlament seçkilərində gündəm yaradan, olay yaradan birisidir. Birdən-birə onda belə bir xəstəliyin çıxması biraz şok effekti yaratdı. Nə vaxtdan var imiş xəstəlik belə Mehmanda? Biz dəqiq bilmirik aslında bu nə vaxtdan bu xəstəlik var. Çünki mənim özüm də Mehman, yəni Mehmanla daha çox ünsiyyətdə olan adamam. Son illər daha mütəmadi, sıx bir yerdə fəaliyyət göstəririk. Yəni, mən özüm də 4-5 gün əvvəl bilmişəm bundan bağlı, məlumat yayılandan sonra bildik. Çünki ondan əvvəl mütəmadə danışırdıq, amma Mehman dedi ki, mən İsveçrədə müayənənin nəticələrini gözləyirəm. Çoxdan mı gedib ölkədən? Mehman martın 6-sında getdi ölkədən. Seçki dövrü bitdi, buradakı məhkəmələri bitdi və ondan sonra getdi. Amma ondan əvvəl bu məsələ ilə bağlı bizdə şübhələr var idi. Buna görə biz Azərbaycanda bir neçə xəstəxanaya müraciət eləmişdik. Orada müəyyən mərhələlərdə müayinələr olmuşdu. Nə vaxt? Dekabrın axırı, Allah axır günlərində. Yeri gəlmişkin, dekabrın axırı dediniz. Mən bu günlər tanınmış jurnalist Xədicə İsmail. Xədicə xanım bu məsələ ilə bağlı çox belə itham edici post paylaşıb, status paylaşıb. Qeyd edir ki, mən və bir başqa dostla birgə Mehmanla Ege Hospitala getdik. Çünki əməliyyatın orada keçiriləcəyini demişdi doktor. Mən hamısını oxumuram təbii ki. Getdik, bizi təhlükəsizlik xidməti qarşıladı. Həkimin məzuniyyətə çıxdığını dedi. Dedilər ki, Mehman bu xəstəxanada yata bilməz. Çünki həm həkim yoxdur, kənardan da dəvət edə bilmirlər. Mehmanı orada qəbul etməyiblər. Sonra deyib ki, dövlət xəstəxanasına gedək. Yenə gediblər. Orada da bir başqa problem yaranıb. Dünən yaxşı baxmamışıq, gedin, axşam gəlin, bir də müayinə edək, şübhələndik, amma çarəsizdik. Axşam məlum oldu ki, bu həkim də məzuniyyətə gedib, bir gənc xanım həkim uzinin nəticəsinə baxdı, corab və tabletka yazdı, dedi, təhlükə yoxdur. Yəni, sizin dediyinizdə üstə düşdüyünə görə xatırladım və ona müraciət etdim. Nümunə götürdülər, əkdilər. Yəni, Mehman seçki ərəfəsində imkan daxilində hərəkətsiz qaldı, sonra fevralda bir daha Tiblisi ilə müayinə olundu və orada məlum oldu ki, damarlarında dəhşətli tromboların yaranmasının səbəbi şişdir. Nümunə götürdülər, əkdilər, Mehman nəticəni gözləmədi, Bakıya seçki işlərinə döndü, Tiblisidən sonra biz dəqiq diaqnoz verə bilmirik deyib, Avropaya göndərilə, indi orada şişin bədxasiyyədə olduğunu deyiblər. Dekabr 29-da bizi qapıdan qaytaran həkimlər vardı, ha? Ölkəmizdə ləyaqətin və insanlığın çöküşü həmin gün o həkimlərin simalarında idi. Gerçəkdən qan donduran bir məsələdir, ithamdır. Yəni, gerçəkdən Mehmanı görə-görə həkimlər geri qaytarıblar. Yəni, Xədicə xanımın yazdıqlarında nə dərəcədə həqiqət var? Bunu mən sizdən eşitmək istəyirəm. Bilirəm ki, siz də o prosesdə olmuşsunuz şübhəsiz. Xədicə xanımın yazdığı o bütün mərhələlərin hər birində mən iştirak eləmişəm. Mən özüm də olmuşam. Bəzi vaxtlarda mən və dostumuz Əziz, sonrakı mərhələdə mən, Xədicə xanım və Əziz Mehman bilir. Əziz Elxanoğlu. Bəli, Əziz Elxanoğlu, fotoqraf, jurnalist. Biz Ege Hospitala getmişik ən axırıncı mərhələdə, əstəğfurullah, ondan bir əvvəl xəstəxana. Orada bizə dedilər ki,
Halbuki bizi oraya göndermişler, ondan evvelki xəstəxanada. Getdiyimiz xəstəxanaların da hamısı özel xəstəxanalar oldu. Ege Hospitalda bize dediler ki, bayramın son günüdür, artık həkim məzuniyyətə çıxıb, ama bizi ondan bir gün evvel həmin xəstəxanaya çağırmışlar. Sonra bize dediler ki, gedin eksperimental xəstəxanaya. Biz həmin xəstəxanaya da getdik. Orada bize dediler ki, artık günün birinci səsi, həkimin biri məzuniyyətə gedibdir, bayram məzuniyyətinə gedib. Yalnız müayinə edən bir dənə həkim qaldı. Yəni biz faktiki orada müalicə, yəni ixtisaslı həkim orada qalmamışdı. Uzi müayinə elədilər və ondan sonra tövsiyə elədilər ki, ayağına rezin taxsın və müəyyən... Burada da yazılıb zaten. Aha, bəli, müəyyən dərmanlar yazdılar. Və ondan sonra mehman Tiflisə gedənə qədər mehman demək olar ki, hərəkətsiz qaldı. Mehman seçki kampaniyası da ona görə dostları apardılar. Yəni mehman çox da aktiv iştirak edə bilmədi onun. İkinci seçkidə, parlament seçkilərində, bəli. Mehman ona görə kampaniyada iştirak edə bilmədi. Bu proseslər hər halda dekabrda olub, bələdiyyə seçkilərindən sonra. Mən mehmanın bələdiyyə seçkiləri şübhəsiz ki müqayisə olunmaz. Mehman bələdiyyə seçkilərində daha ciddi performans ortaya qoymuşdu. Nə baş verib? O zaman həkimlər mehmanı bilərəkdən mi müalicə etməyiblər? Bu iddianı biz təsdiq eləyə bilərik mi? Yəni biz belə başa düşürdük ki, həkimlər ya məsuliyyəti öz üstlərinə götürmək istəmirlər, ehtiyat edirlər, ya da ki, ümumiyyətlə, sifariş gəlib ki, mehmanı ümumiyyətlə nə müayinə eləyin, nə müalicə eləyin. Yəni çox rahatdır ki, mehmanı... Yəni bu qədər siz düşünürsünüz, ola bilər mi? Əlbəttə ki, düşünürük. Yəni Azərbaycanda xəstəxanalarda həyatını itirən jurnalistlər, yazıçılar olubdur. Yəni ki, biz bunların şahid olmuşuq, görmüşük. Rafiq Tağı, Rasim Əliyev. Jurnalist. Bəli, bəli, bəli. Yəni ki, biz bunların nümunələrini görmüşük deyə. Daha, bizə daha çox inandırıcıdır ki... Hər halda bugün mehmanın dünyanın mühüm tip mərkəzlərində olan İsveçrədə olması və orada müalicə alması çox önəmlidir, vacibdir. Bir yeri gəlmişkən Azərbaycanda vəzifəli şəxslərin əksəriyyəti ilə Avropa ölkələrinin, xüsusilə İsveçrə və Almaniya gedərdilər. Bugün qardaşının orada olması, mehmanın da oraya getməsi bir qanun uyğun haldır, vacib idi. Yəni, və biz mehmanın tezliklə sağalmasını diləyirik və mən optimistəm bu məsələdə. Bugün Azərbaycan, təkcə Azərbaycan cəmiyyəti deyil, mehmanı tanıyanlar ölkə xaricində də mehmanın yardımına qalxıblar və belə bir gerçəkdən sual da olur ki, mehmanın bu qədər sevilməsinin səbəbi nədir? Mehman dəfələrlə kanalın 3 televiziyasında olub və elə öz sadəliyini, öz cəsarətini eyni zamanda və siyasətə, ictimai proseslərə baxışlarını elə öz səliqəsi ilə, öz zövqü ilə, öz düşüncəsi ilə açıqlayıb. Bəlkə də onun sevilməyinin səbəbi onun sadəliyindədir. Mən istəyərdim bu yerdə mehmanla bağlı kanalın 3-də gedən bəzi şüyətləri izləyicilər bizə təqdim edək. Sonra Ülvi bəylə söhbətimizi davam etdirək. Əslində, hər şey elə deyil. Mənim də büdcədən oğurlanmış milyardlarım olsaydı, əgər mən də ölkənin yarısını zəbt eləsəydim, yeni binalar, yeni ticarət mərkəzləri açsaydım, inanın ki, mən də bir qrup adamı ora işə dəvət eləyərdim. Çünki o boyda biznes şəbəkəsini mən tək başına heç vaxt idarə edə bilməzdim. Bəli, düz başa düşdünüz. Bugün biz Fövqəladə Hallar Naziri Kəmaləddin Heydərov haqqında danışacağıq. Bilirsiniz, bir ölkədə ki, bir nazir bütün sahələri ələ alıb, monopoliya yaradıbsa, həmin ölkədə iqtisadi inkişafdan danışmaq belə mənasızdır. Çünki bu adam ölkəyə gətirilən hər şeyə özü şəxsən nəzarət eləyir. Çəkdiyiniz siqaretdən tutmuş, içdiyiniz sular, yediyiniz ərzaqlar, hətta çörək belə bu adamın monopoliyasındadır. Bu yaxşı nazir ölkənin yarısını zəbt edib. Yəni biz maksimum eləmişik ki, insanlar seçkiyə getsin. Maksimum əlimizdə eləmişik ki, o marağı oyadaq, ictimai diqqəti çəkək. Qaldı ki, nəticələr. Yəni biz maksimum bütün məntəqələrə müşahidəçilər də qoymuşuq, jurnalistləri də cəlb eləmişik ki, o saxtakarlığın riskini azaldaq. Bundan sonra artıq onlar saxtalaşdırmaq istəsələr, çox çətin o proses olacaqdır. Yəni, bunlar üçün biz işi bir əsdə çətinləşdirdik. Və burada bir əsdə məsələ odur ki, parlamenti bir nəfər seçilirsə, bələdiyyə 17 nəfər seçilir. Və bu 17 nəfər arasında Mehman Hüseynovun adı çıxmırsa,
Bu demək ki, yəni seçicilər nə dərəcədə biabırçılıq vəziyyətdə keçirilib və buna Yeni Azərbaycan Partiyasının üzünə gəlib desən ki, Mehman orada seçilməyib, o partiya üzvü də deyəcək ki, o aydın məsələdə nəfər olub seçilmişdir. Yəni bu burada yəni məsələ odur ki, mən seçicilərə qatılanda bunu eləməmişəm ki, ətrafıma adamlar toplayım, ya da ki, ictimai diqqəti çəkim. Zaten ətrafında adamlar mənim var idi, sosial şəbəkələrdə izləyirlər, hamı tanıyır. Mən burada artıq nə lazımdır? Mən bura, bu işə girişəndə mənim bir məqsədim var idi və mənim dostlarımın, Səlahəddin nümayəndələrim bir məqsədim var idi, biz buradan qalib ayrılacaq. Ona görə də biz bələdiyyə köklənmişik, bələdiyyədə biz qələbə qazansaq, ondan sonra artıq məsələ nə gedir? Bələdiyyə seçildinsə, bələdiyyə sədri kim alacaq? O bələdiyyə sədri kim alandan sonra artıq biz biləcəyik ki, məsələ nə yerdədir? Bu seçicilərdə saxtalaşdırma olubsa, deməli, biz işimizi daha da 10 qat artıracaq, daha da məsuliyyətli olacaq, parlament seçkilərinə hazırlaşacaq. Ya da ki, görək ki, bunun nəticəsi nə olur? Bunun nəticədə uğur qazansaq, biz parlament seçkilərinə də mütləq şəkildə gedirik. Sadəcə, indi buranı gözləyək ki, görək burada nə baş verir ki, sonraki adım. Yalandan mən indi... Mənə desəydilər ki, Mehman, sən udumusan və parlamentə gedirsən, mən imtina eləyəcəkdim. Çünki burada artıq mən özümü düşünmürəm. Burada mənim dostlarım var, digər namizədlər var, hansı ki, hüquqları pozulub. Burada Suraxanın, misal üçün, Qaraçur əhalisinin hüquqları yerindədirsə, Yasamal, Nəsimi, Nizami sakinlərinin hüquqları pozulub. Bu demək ki, yəni, onlar mənim maraqlıdır, ancaq burada olsun. Yəni bunu mən öz demək ki, hər bir halda sən mandatdan imtina. İmtina eləyirəm çünki bu biabırçı, bu seçicilər normal seçicilər olmayıb da. Yəni mən düşünürəm ki, bu bəlkə də son illərin ən biabırçı seçiciləri olub. Ən çox pozuntular, ən çox öz başınalıq, saxtakarlıq hamısı bu seçicilərdə olub və özünə hörmət edən şəxs bu seçicilərdə, yəni bu abhavanı görüb heç vaxt özünə sığışdırmaz belə milli məclisdə oturmağa. Çünki orada hamısı saxta yollarla seçilib. Hamısı saxta yollarla seçilib. Bu bir, yəni bu amma ikincisi indi biz biraz türmədən çıxan adamlar da bizim kəlmə deyilən bir ifadə var. Elçin Qədirli deyib axı əvvəllər deyib ki, əgər saxtalaşdırılsa, atətin mənfi rəyi olsa və s. Davam edir əziz izləyicilər. Verilişimizdə tanınmış bloger Mehman Hüseynovun sağlıq durumu ilə bağlı danışırıq. Gerçəkdən izləyicidə sual yarana bilər ki, niyə məhz bundan bağlı? Çünki Mehman təkcə Azərbaycan hüdudlarına sığmayan, öz fəaliyyəti ilə ölkədə olan əyintiləri zaman-zaman öz gənc yaşına baxmayaraq, yeni yetməli dövründən belə cəsarətlə deyə bilərəm ki, göstərməyə qadir olan və bunu cəmiyyətə çatdırmağa ifşa edən, bugün hakimiyyətin həbsxanalar küncünə göndərdiyi məmurları vaxtı da Mehman Hüseynov öz sadə kamerası ilə göstərmişdi. Çox təəssüflər olsun ki, Mehman belə bir xəstəliyə tutulub, amma yenə təkrar edirəm ki, Mehmanın sağalma imkanlarının, sağalma ehtimallarının çox olduğu düşüncəsindəyəm. Yəqin ki, Ülvi bəy də mənə qatlar. Bəli, bəli. Necə gedir proses? İndi müalicəsi ilə bağlı son durum necədir? Mehman qardaşı Emin Hüseynov bundan bağlı açıqlama yaymışdı, böyük açıqlama yaymışdı. Yəni, orada insanlara bildirmişdi ki, həkimlər deyiblər ki, bu xəstəliyin üstünə biz tez bir zamanda düşə bilsək, onda Mehmanın tam sağalmasından bağlı çox böyük ümidlər var. Ona görə də Emin deyirdi ki, biz bu məsələ ilə bağlı yəni, təcili hərəkət eləməliyik, çünki böyük miqdarda pul lazım idi. Və çox sağ olsun, yəni ki, mən özümü də yaxşı mənada bu kampaniya çox təəccübləndirdi. Yəni, 3 gün ərzində çox böyük pul yıxılıbdı. Demək olar ki... 3 günlü başlanıb. Aha, bəli, bugün artıq... Nə qədər məbləq lazım idi cəmi? Emin Hüseynovun bildirdiyinə görə 74 min frank lazım idi. Bu da təxminən səhv eləmirəmsə eləyir 76-77 min dollar. Hə, dollardan, İsveçrə frankı dollardan üstündə. Aha, bəli, aha. Yəni, onu da 90% demək olar ki, bəlkə də 95% artıq yığılıbdır. Amma davam edir. Davam edir, bəli. Yəni, çox az bir məbləğ qalıbdır. Yəni, çox sağ olsun, ora təxminən 2000 insan
dəstək donate ediblər. Yəni kimi nəyə gücü çatırdı, amma yəni ki, çox qısa bir müddətdə mehman üçün yəni bu qədər insan hərəkətə gəldi. Biz də təbii ki, verilişimizdə yenə də həmin hesab nömrəsini elan eləyəcəyik. Mehmanın həmin o məbləğ müqabilində tezliklə sağ olmasını diləyirik, amma bütün hallarda ondan sonraki dönəm üçün də o recovery dönəmi var, həyata qayıtma dönəmi var. Onun ötürü də yəqin ki, ona maddi yardım olacaq. Biz də Kanal 13 olaraq bu məsələdə təbii ki, Mehman Hüseynovun tezliklə sağalması üçün əlimizdən nə gəlir bir media olaraq hazırıq. Deməli, Mehmanla bağlı çox maraqlı bir statusa rast gəldim. Samirə xanım yazıb, yəni mən bayaqki tendensiyadan davam olaraq Mehman Hüseynova buradan təşəkkür etmək istəyirəm. Samirə Qasımlı qeyd edib. İkinci dəfədir ki, bu gənc oğlan öz simasında insanlarımızla bağlı pesimist fikirləri alt-üst etdi. Ötən il Mehman həbsxanada təzyiqə məruz qalanda cəmiyyətin aktiv kəsimini silkələyə bildi və sonda 19 yanvar mitingi baş tutdu. Hətta o zaman siyasətlə aktiv maraqlanmayan adamlar belə Mehmana görə narahat idilər. Nəsə etmək istədiklərini dilə gətirdilər. İndi Mehman xəstələnəndə də yenə bu birliyi gördük. Yəni sizin dediyinizlə səsləşən bir mövqeydi. Onun xəstəliyinin müalicəsi üçün lazım olan çox böyük məbləğin əsas hissəsi 2 günə toplanıb. İnanıram ki, bir neçə gündə qalan kiçik məbləğ də tamamlanacaq. Mehman atalar üçdən deyib, tez sağal qayıt, üçüncü dəfə daha çox insanı birləşdirmək üçün yoluna davam et. Çox maraqlıdır. Yəni, həm səmimi yanaşma var, həm də maraqlı yanaşmadır. Mehman keçən il idi, səhvim, yanvar ayı idi, yəni il yarım keçdi. Bəli, yanvar ayı. Yəni, ölkədə Mehmanla bağlı çox böyük bir ayaqlanma baş verdi. O dönəmlərdə necə təsəvvür edirsiniz? Mehman həbsxanada özünü öldürmək həddinə çatmışdı. Ondan sonra yarandı, edəmin? Bəli, bəli. Mehman ölüm acılığına başlamışdı dekabr ayının axırında. Həmin vaxtı Mehmana ikinci cinayət iş açmışlar. Və Mehman bildirmişdi ki, ya mən bu həbsxanadan vaxtım bitəndə azadlığa çıxacam, ya da ki, mən... Yanvarda bitirdi vaxtı, elə mi? Martın 3-ü bitirdi və yanvarın 19-una qədər, yəni kampaniya getdi, 19-u miting oldu və mitingdən düz bir gün sonra artıq Mehmana gəlib hökumət nümayəndələri, ədliyyə işçiləri, onlar gəlib demişdilər ki, artıq sənlə bağlı cinayət işinə xitam verilir. Ondan sonra kampaniya yəni məqsədinə çatmışdı. Ülü bəy, niyə uzatmaq istəyirdilər Mehman? Mehman məncə səliqəli çəkmişdi o dönəmi, yəni heç bir qanun pozuntusuna yol verməmişdi. Mehman bu qədəmi hakimiyyət üçün qorxuludur sizcə? Yəni, hökumətin bir mənalı olaraq qaydaları var ki, siyasi məhbusları içərdə yəni yolundan döndərsin, belə deyim. Və Mehman da, yəni ki, prinsipial insandır. Mehman uzun müddət yəni müxtəlif təzyiqlərə məruz qalıb, amma yoluna dönməyibdir. Və hökumət başa düşürdü ki, Mehman hələ yəni öyrəşməyibdir. Yəni ki, daha doğrusu hökumət onu başa sala bilməyibdir. Yəni ki, necə dəyişməlidir? İslah olunmayıbdır, dırnaq arası, yəni hökumətin dilindən desək. Və ona görə də buraxmaq istəmirdilər, ikinci cinayət iş açmışdılar. Yəni, amma hökumət məqsədindən ayrı ola bilmədi. Və yanvar ayından sonra Mehman yenə də blogger fəaliyyətinə davam etdi və nəhayət bələdiyyə seçkiləri. Bələdiyyə seçkilərdə unikal bir kampaniya apardı Mehman. Hətta burada Kanal 13 studiyasında onunla görüşdüm. Mən dedim, pesimistəm seçkilərin sonuclarına. Dedi, hətta mən bələdiyyə sədri olacaq. Niyə bu qədər optimist idi Mehman? Hər halda dostusuz bilərsiniz. Hətta bildiyim qədər yanında idiniz, tam vəkili idiniz. Bəli, bəli, bəli. Mehman bələdiyyə seçkilərində səlahiyyətli nümayəndəsi idim. Kampaniyamı bir yerdə aparırdıq. Mehman ona görə daha çox əmin idi. Yəni, kampaniya getdikcə daha çox əmin olurdu. Çünki orada bələdiyyə üzvlərini ümumiyyətlə heç kim tanımırdı. Və üstəlik insanlarla görüşdükcə, biz o təbliğat təşviqat apardıqca, insanlardan gələn reaksiyalar Mehmanı əmin eləyirdi ki, Mehman seçiləcəkdir. Amma yəni gedişatda məlum məsələ, yəni ki, çox ciddi total saxtakarlıq oldu. Amma mən bir məsələni də deyim, biz bələdiyyə seçkilərində də hətta müəyyən uğurlar qazana bildik. İndi bu kiçik uğurdu, düzdür, böyük sistem dəyişməyib, sistem dəyişməyibdir. Amma bundan əvvəlki olan bələdiyyə sədri artıq bələdiyyə sədri deyil. Biz onunla da bağlı bir video çəkmişdik. O həmin adam Mehman plakatlarını cırır, o və oğlu. Yəqin ki, görmüşsünüz sənin videoları.
Yani ondan sonra o artık seçkinin son günüydü. Ondan bir gün sonra o məktəb direktoru həm də bələdiyyə sədriydi. Biraz anlaşılmaz oldu nəsib. Yox, məktəb direktoru yox. Məktəb direktoru yox, məktəb direktoru parlament seçkilərində oldu. Parlament seçkilərində idi. Bələdiyyə seçkilərində gecə vaxtı elə bir kampaniya gördüm öz maşını ilə gəlmişdi. Öz maşını ilə gəlmişdi. O da o oğlu plakatı cırır sonra qaçırdı. Yəni həmin bələdiyyə sədri artıq bələdiyyə sədri deyil, başqa bir adam bələdiyyə sədri qoyublar. Yəni Mehmanın işi əsas bu idi ki, yəni korrupsiyonlar, rüşvətxor insanları ifşa eləsin. Lokal səviyyədə də olsa, ha, yəni ki, ifşa eləyirdi. Məsələn, parlament seçkilərinin də dairənin taleyini də Mehman həll elədi. Bəli. Yəni o gerçəkdən meyləmə oldu. Yəni biz, ondan sonra Mehmanla görüşməmişəm. Yəni yenə də sağlıq diləyirəm. Nə baş verdi orada? Orada bu baş verdi ki, Mehman Tiflisə gedən ərəfədə malcıya üçün. Bəli, bəli. Kampaniya başlayıb artıq. Mehman namizədliyi təsdiqlənmişdi. Mehman səhv eləmirəmsə ayın 15-i ya 16-sı idi Mehman Tiflisə yola düşdü yanvarında. Bəli. Mehman Tiflisə yola düşdü və artıq Fərəz Quliyevin həmin vaxt mövcud deputatın xəbəri var idi ki, Mehman Tiflisə sağlamlığından bağlı müayinəyə gedir. Mehmana yolda zəng eləyib demişdi ki, bəs səndən görüşmək istəyirəm, söhbət eləmək istəyirəm. Mehman da dedi ki, mən gedirəm Tiflisə, qayıdıb gələndə görüşərik. Mehman qayıdıb gəldi və ondan sonra Fərəz Quliyev təzədən Mehmanı görüşə çağırdı. Bəli, o prosesi izləmişik, amma Mehmanın mübarizəsi təkcə Fərəz bəylə bitmədi. Yox, əlbəttə, amma yəni Mehman da orada bir dairədə, yəni ki, bir dənə deputatı, yəni ki, Mehman fikirləşirdi ki, orada dairədə dəyişiklik eləmək lazımdır və bu da Mehman sayəsində oldu. Yoxsa yəni ki, orada heç bir dəyişiklik olmasaydı və yəni, Mehman özü də bilirdi ki, oradan seçilən belə dırnaq üstündə deputat Mehmanın sayəsində seçildi. Belə demək olar. Mehman, bəli, Mehman sayəsində əlbəttə. Hər halda Mehmandan danışmaq xoşdur. Yəni Mehman həm də cəmiyyətə bir xoş əhval-ruhiyyə bəxş edən o xüsusi kreslolarda, küçələrdə yürüşləri. Biz Mehmana sağlıq diləyi ilə bu günkü verilişimizi sona çatdırırıq. Verilişimizin məqsədi bilavasitə Mehmana mənəvi dəstəkdir. Hər halda Kanal 13 olaraq veriliş boyu da Mehmana kimi yardım etmək istəsə, həmin o yardım üçün xüsusi bank hesablarını da verilişimizdə sizə təqdim edəcəyik. Ölüb və sizə təşəkkür edirik. Sonda sizi də eşitmək istəyərdik. Bir dost kimi nə diləyirsiniz? Mən də əlbəttə Mehmana yəni, can sağlığa diləyirəm və çox ümidliyəm ki, Mehman tezliklə ayağa qalxacaq və tam sağalıb, gəlib öz fəaliyyətini davam elətdirəcəkdir. Yəni, Mehmanın əhvalı yaxşıdır, mən tez-tez danışıram. Yəni, belə də olmalıdır əslində, Mehman möhkəm insandır. Və o, bu xəstəliyi həm də əhvalınla qalib gəlməlidir. Mehman əhvalı yaxşıdır. Və xarakterizə güclüdür. Mehman yani güclü insandır. Mehman yəni ki, bu müddətdə bir xeyli məhrumiyyətlərlə üzləşibdir. Yəni, yaxınlarını itirdi. Bəli, yaxınlarını itirdi. Yəni, həbsdə olubdur. Yəni Mehman möhkəm insandır və mən yəni çox ümidliyəm ki, Mehman bu çətinliyin də öhdəsindən gələcəkdir və tezliklə gəlib öz fəaliyyətini bərpa eləyəcək. İnşallah. Çox təşəkkürlər Müdür bəy. Mehman gerçəkdən müasir, yəni çağdaş 21-ci əsr Azərbaycan gəncliyinin bir cəsarətli gəncliyinin simasına çevrilib. Onu artıq bir tək fərd olaraq Mehman öz ailəsinin, öz yaxınlarının deyil, bütün gənclərin, bütün Azərbaycanda Azərbaycanı demokratik görmək istəyən rifahda azad görmək istəyən bütün insanların sevimlisinə çevrilib və o sevimlinin, o insanın tezliklə sağlığına qovuşması diləyi ilə 24 dəqiqəlik proqramımızın sonuna gəlib çatdıq. Sağ olun, sağlıqla qalın.